Salam əzizləyicilər, İlrim bəyə biz proloterapiya etmişik, bel proloterapiyası, bu ikinci prosedurumuzu etdik. İlk prosedurdan çox gözəl nəticə almışıq və qeyd etdi ki, ayağında soyuq olurdu ayağı daima, istilik hiss etmirdi, hal-hazırda ayaqları normal artıq hiss edir. Gecə rahat yatıram səhərə qədər, ondan sonra üzərimi yumağa gedirdim, məcbur idim belə dirsəklənib, üzərimi yumağa yuva bilmirdim. Əlim beləncinə krantın altına aparırdım, üzümə apara bilmirdim. İndi hamısın gelirəm rahat. Ondan sonra küp gəzə bilirəm. Yavaş yavaş hiss edirəm ki, məndə irəliləyiş var. Bir də ən önəmlisi, ayağını tərpədə bilmirdi. Hansı ayağınız idi? Bayağı. Bayağı tərpədə bilmirdi. Heç tərpədə bilmirdi. Artıq hərəkət yaranın bayağında. Tərpədə bilmirdi. Normal. Ayaq sıdırıb bir gəzə bilmirdi. Beləncinə indi mən gəzirəm biraz, yavaş-yavaş gəzirəm da, heç gəzə bilmirdim. Amma beləncinə elə bilgirəm ki, mən əyərim bu pəncəmi mən belə qaldıra bilmirdim, bax belə. Belə qaldıra bilmirdim, bax bu fəsonda eləyə bilmirdim, amma indi eləyirəm, bax bu fəsonda qaldırıb. Yalnız da ulduza buradayız. Peroneal sinirin zədələnməsidir və artıq biraz bərpa gedir ilk prosedurdan. Çox gözəl nəticədir, biz müalicəni davam edəcəyik, son nəticəyi kimi sizə paylaşacaq.